Bildiyimiz kimi Sabah Gədəbək 18 avqust 2021-ci ildə Azərbaycan hərb tarixinin ən uğurlu əməliyyatlarından biri olan Gədəbək rayonunun başkənd kəndinin qəsəbəsinin azad edilməsindən 29 il keçir. Bu, o dövrdə 1-ci Qarabağ Savaşı və indiki 2-ci Qarabağ Savaşında da ən uğurlu Azərbaycan ordusunun ən uğurlu əməliyyatlarından biri hesab olunur. 46 kvadrat kilometr torpaq sahəsi azad olunur. Həmin işlərin təşkilatçılarından biri də mənim dostum və yurdlarını müdafiə etdiyim Salih Rüstəmov olmuşdu. Yəni bunu həmin o vaxt şahidlərdə, video görüntülərdə, həmin əməliyyatın iştirakçıları da təsdiq edir. Deməli, Başkənd anklav olmuşdu, Başkənd Gədəbəy ərazisində. Ermənilərin əsas məqsədi o Gədəbəyin kəndlərini işğal edib, Başkəndi Ermənistandan birləşdirmək olmuşdu və həmin zamanda hücuma keçmişdilər, artıq Şınıq istiqamətində bir neçə kənd almışdılar. Bütün bunların, yəni şahidlərdə, o hərbçilərdə, o vaxt işləyən hərbçilərdə bunu təsdiq edirlər ki, əsas təşkilatçılardan biri də Salih Rüstəmov olmuşdu. Belə ki, o vaxt Müdafiə Nazirliyi qətiyyən həmin əməliyyatın əleyhinə olmuş. Dadaşırzayev, komandir birqad olan Dadaşırzayevdən məcburi şəkildə Salih Rüstəmov təzyiq eləyərək həmin silah-sursatı, texnikanı artilleriyanı gətirmiş və eyni zamanda rəhmətlik Rafail Hüseynov artilleriya komandiri və İsa Sadıqovun da başçılığı altında həmin əməliyyat keçirilmişdir. Bütün maddi texniki təminatı həmin vaxt ordunun hərbi hissələrin köçürülməsi, texnikanın daşınması, bütün hamısı Salih Rüstəmovun başçılığı altında, təşkilatçılığından olmuşdu və qısa bir zaman ərzində, demək olar ki, itki vermədən, cəmi bir neçə nəfər itki şəhidimiz olmuşdu. Həmin əməliyyatları, Salih deməli, əməliyyatı keçirilmiş və bunun nəticəsində Gədəbəy rayonunda Başkənd kəndi azad olmuşdur. Və sonradan da artıq 93-cü ildə torpaq dəfələrlə hücumu eləsələr də, yəni geri qaytarmağa ermənilər cəhd görsədirsələr də, həmin torpaq almamışdır. Eyni zamanda orada komandir Cahangir Hüseynov da, Cahangir, deməli, rəhmətlik məhlum Cahangir Hüseynovun da, Cahangirin də müəyyən, yəni, köməyə olmuşdur. Bundan sonra hal-hazırda, yəni həmin torpağın azad olunmasının 29 illiyini böyük ruh yüksəkliyi ilə qeyd edirik. Amma təəssüf ki, onun əsas təşkilatçılardan biri olan Salih Rüstəmov məhkəmənin hökmü ilə 7 il 1 ay müddətinə azadlıqdan məhrum olunub. Bəli, həmin hökm qanunu qüvvəyə minib. Çünki bizim verdiyimiz şikayətlər deməli, qəbul olunmadı və hesab elədilər ki, hökm qanunudur. Amma mən belə hesab eləmirəm. Ən azından Salih Rüstəmov 1996-cı ildən Rusiya Federasiyasında yaşayır, uşaqlıq xəstəliyi ilə əlaqədar gedib və orada da kiçik sahibkarlıqla məşğul olur. Azərbaycanda sahibkarlıq subyekti deyil. Heç bir şirkəti, fiziki şəxs olaraq, hüquqi şəxs olaraq hər hansı bir fəaliyyəti yoxdur. Və Rusiya Federasiyası da sorğular nəticəsində verdi ki, yəni Salih Rüstəmovun hər hansı bir qanunsuz yolla pul əldə etməyib. Və ona baxmayaraq, məhkəmə hökum çıxartdı və yalnız Ali Məhkəmədə 234.1-ci maddəsi ilə Cinayət Məcəlləsinin narkotik vasitələrinin qanunsuz dövriyyəsi ilə də məsuliyyəti. Yalnız Ali Məhkəmə həmin maddəni tövsif elədi 230 istifadəçi kimi. Cinayət Məcəlləsinin 234.1-ci maddəsinə və yalnız ümumi cəzasının 2 ay azaddır. Mən hesab edirəm ki, Salih Rüstəmov icrabatçı işlədiyi dövrdə ləyaqətli vətəndaş olaraq, dostum olduğuna görə demirəm, bunu hamı təsdiq edirəm, ləyaqətli vətəndaş olaraq öz vəzifəsini icra edirmiş. İşlədiyi müddətdə rüşvət korrupsiya ilə məşğul olmamış. Ordunun təminatını həmin dövrlərdə çətin olmasına baxmayaraq, ordunun təminatını
tam təmin elənmiş digər rayonların köməkliyi nəticəsində. Yəni o dövr üçün çətin idi. 93-cü il iyun qiyamı zamanı Sürət Hüseynov yeganə rayonlardan biri də olmuşdu ki, orada qanunsuz olaraq icra hakimiyyətini hələ keçirə bilməmişdi. Çünki buna Saliyev Rüstəmovun qətiyyəti yol verməmişdi. Və ondan da sonra öz könüllü istefa ərizəsi yazaraq işdən çıxmışdı. Yəni bizdə milli mentalitet var, dəyərlər var, düzdür, hökum qanunu qüvvəyəminir, mən yenə o hökum qanunsuz hesab edirəm. Məhkum olan şəxsə, cəza çəkən insana kömək, milli mentalitet dəyərlər var, hamımız eləmişik. Yəni mən deyirəm, olur da insan müəyyən cinayət törədir və yaxud da qanunsuz məsuliyyətə cəlb olunur. Yəni, cəza çəkmə məsələsində olan şəxslər. Saliyev Rüstəmov da, yəni həmin insanları cüzi 5.000-7.000 manat və yaxud avuç dollar dəyərində 2 il ərzində yəni, kömək edib onların maddi təminatı üçün, ailəsi üçün. Amma buna baxmayaraq, yəni günləri qanunsuz səhvslərdə işi hal-hazırda Avropa İnsan Haqları Məhkəməsində artıq icraata götürülür. Bütün bunları nəzərə alaraq, mən hesab edirəm ki, yəni o dövrdə də gördüyü işləri nəzərə alaraq hesab edirəm ki, hakimiyyət onu həbsdən yəqin ki, buraxar. Çünki bu, həmin gördüyü bu xalq qarşısında, bu millət qarşısında işlədiyi dövrdə gördüyü işin günlər dəyərin nə iləsə qiymətləndirmək olmaz. Və hesab edirəm və ümid edirəm ki, Saleh Rüstəmov tez bir zamanda azadlığa çıxacaq. Və bir daha eyni zamanda xahiş və təvəqqi edirəm. Yəni bu insanın gördüyü əməllərə baxın və onu cəzadan tezliklə azad edin.